Azərbaycanda ifadə azadlığının müdafiəsi ilə, medianın inkişafı ilə məşğul olan Reportyorların Azadlığı və Dərgəsli İnstitutunun rəhbəriyəm. Bu, yerli qeyri-hökumət təşkilatıdır. 2006-cı ildən biz fəaliyyət göstərdik və 2006-cı ildə may ayında biz təsis olunsaq da təxminən 6 aydan sonra yalnız bizi dövlət qeyriyyatına alırlar. Hal-hazırda biz təşkilat olaraq bir çox beynəlxalq qurumlarla əməkdaşlıq edirik və müxtəlif medianın inkişafı üçün müxtəlif proqramlar həyata keçiririk. Və bu 6 illik fəaliyyətimizdə ilk dəfə olaraq biz ayrıca bir istiqamət kimi özümüz üçün gənclərin media təşəbbüslərini inkişaf elətdirmək üçün bir özümüzə bir hədəf bilmişik və bu məqsədlə biz yeni bir layihəyə qədəm atırıq. Bu layihənin adı Gənclərin Media Mərkəzidir. Gənclərin Media Mərkəzi təşəbbüsü bizim beynəlxalq tərəfdaş və donorumuz Beynəlxalq Media Dəstək Təşkilat tərəfindən həyata keçirilir. Bu, Danimarkada yerləşən qeyri-hökumət təşkilatıdır. Lakin biz bu media mərkəzinin donorların dəstəyinə ən müasir avadanlıqla təchiz eləmişik. Faktiki olaraq bizim bugün Objektiv TV adlı bir layihədə olmayan hətta mobil workstationlar, yəni mobil iş stansiyaları deyilir. Yəni notebooklardır, ilk görünüşən notebooklardır, amma bu notebooklar çox bağlı notebooklardır və hər bir gənc onu imkan edib, məsələn, özünə almayır. Ala bilməz. Daha sonra biz müəyyən bir digər yeniliklər, yəni peşəkar Full HD 3D kameraları da almışıq ki, Azərbaycanda bu 3D videoların hazırlanması faktiki olaraq bugün inkişaf, nəinki inkişaf, ümumiyyətlə bu 3D video kontentdə heç kəs hazırlamır. Hər halda mən bunu görməmişəm. Bu kontenti hazırlamaq üçün müəyyən texniki imkanlar olacaq. Həmçində mobil, elə deyək, video avadanlıqlar da bu mərkəzdə olacaq ki, gənclər istədiyi vaxtda onları bizdən götürüb, müvafiq, belə deyək, reportajlarını və yaxud yenə deyək, media kontenti hazırlasınlar. Bu bizim bir layihəmizdir Rətifə və həmin bu layihə vasitəsilə çox insanlar, hüquq müdafiəçilər, kim ki yer tapa bilmir öz sözünü desin, gəlir öz sözünü burada deyir. Və biz müxtəlif zibatlar keçiririk, yəni inanıram ki, bizim haqqında sizin məlumatınız var. İndi isə bugün biz gənclər üçün bir məkan yaratdıq və mən çox şadım ki, bugün bu məkan açılır və mən ümid edirəm ki, məkan doğrudan da çox böyük bir fayda gətirəcək hamıdır. Həm sizə, həm bizə, həm bizim belə bir traditional media, ənənəvi media üçün. Sizə mən uğurlar arzu edirəm və bizim üçün, ayımız üçün Azərbaycan gənc mediyası çox vacibdir və biz həmin bu istiqamətdə işləməyə davam edəcəyik. Bir neçə ildir ki, bu əməkdaşlıq daha çox Azərbaycan mediasının inkişafına yönəlir. Çox sürətlə inkişaf edən informasiya kommunikasiya texnologiyaları sürətlə profesional jurnalizminin yanında bir də vətəndaş jurnalistikasını inkişaf etdirir və vətəndaş jurnalistikası zaman-zaman daha operativ hərəkət edə bilir. Çünki profesional jurnalistlər hər yerdə yoxdurlar, amma vətəndaşlar hər bir hadisənin yanındadırlar. Bu baxımdan vətəndaş jurnalistikasının inkişafı çox sürətlə, ümumiyyətlə, informasiya mühitinin formalaşmasına təsir göstərir. Bu istiqamətdə ən çox vərdişləri olanlar isə gənclərdir. Çünki gənclər müasir texnologiyanın nəsli olduğu üçün onu çox sürətlə o istifadə edə bilir, öyrənə bilir və onu tətbiq edə bilir. Normalda yaşlı nəsil daha çətin öyrəndiyi şeyləri gənclər çox sürətlə öyrənə bilir və tətbiq edə bilir. Bu baxımdan vətəndaş jurnalistikasının bu ayağı, yəni gənclər üçün media mərkəzinin hazırlanması, onlar üçün bir infrastrukturun olması, mən düşünürəm ki, o vətəndaş jurnalistikasının çox sürətlə profesional jurnalistikanın önünə keçmək imkanları yaradacaq. Sizin içinizdən də çox profesional jurnalistlər çıxacaq, amma
bu paralel olarak bizim cəmiyyətin ümumiyyətli informasiya cəmiyyəti olmasına çox böyük təkan verir. Bundan başqa, nəinki Azərbaycan paytaxtında, Bakı şəhərində, hətta regionlarda siz maraqlı kontent hazırlamaq istəyəcəksinizsə, siz nəqliyyatla və xırda belə deyək, pericivlarla, o tezamiyyə tərzləri ilə təmin olunacaqsınız ki, gedib, misal üçün, hansısa regionda nəyəsə maraqlı bir sujet hazırlamaq istəyirsiniz, bunun üçün şey yazacaqsınız və gedib, həmin dərsini də hazırlayacaqsınız. Bir ilə kədərləriz deyil, deyil, deyil. İndi bura mən sizə bir şey deyim. Hələ ki, biz bu mərkəzə 5 dənə müasir, belə deyək, Azərbaycanda bu kompüterlərdən, misal üçün, cəmi 4 dənə, hələ ki. Yəni, və burada həm Adobe Premier vasitəsilə, misal üçün, 4 iş stansiyasında Adobe Premier tam Adobe paketindən istifadə eləmək olacaq. Birində isə misal üçün Final Cut Pro-dur, bir də Macintosh sistemindən istifadə olacaq. Burada xırda bir studiya olacaq. Deməli, studiyada nələr olacaq? Hələn ki, tam yekunlaşmıyım burada təmir edirəri. Təxmini misal üçün bu divarda buradan bura kimi xramakey olacaq. Yəni, bilirsiniz təxminən nədir? O yaşıl fondu, fonda dəyişiklik. Burada isə misal üçün bizdə yuxarıda bir dənə çətin sual adlı bir veriliş var idi. Tapdıq Fəradoğlu aparırdı, bir nəfəri dəvət edirdi, danışıq aparırdı. Burada müvafiq background olacaq bu tərəfdə. Və bu stollar düzələdirək ki, 3 nəfər adam, misal üçün bir aparıcı, bir aparıcı. Misal üçün bir iqtidar yönümlü gənci dəvət edirdi, birində müxalif yönümlü gənci ki, fikir mübadiləsi onlarla və bütün belə deyək, buradakı verilişlər canlı yayında aparılacaq. Həmçinin bu media mərkəz, gənclərin media mərkəzində 6 və bazar günlərində biz talk show şəklində bir veriliş hazırlayacaq. Yəni orada yuxarıda olduğumuz zalda o stollar yığılır. Yəni belə konvert kimi yığılır, zaldan çıxarılır. Hər bir qıraqdan ardasa təxminən 15 nəfər bir tərəfdən, 15 nəfər də stollarda bir tərəfdən oturur və orada xüsusi kabilləşdirmə sistemi var ki, misal üçün burada pult arxasında oturub, orada talk show-unu aparırıb və onun canlı yayımını təşkil etmək olacaq. Və ilk planlarımızdan da biri o olacaq ki, biz həftədə bir dəfə belə bir veriliş hazırlayacaq, verilişin də adı Gənclər və Demokratiya olacaq. Hələ ki, həftədə bir dəfə olacaq bu veriliş. Əgər sizdə ideyalar olacaqsa, misal üçün, verilişlərin hazırlanması ilə bağlı, misal üçün, hər hansı mövzu ətrafında diskusiya aparmaq, siz özünüz həmin verilişi hətta apara bilərsiniz. Və qonaqların dəvətindən tutmuş verilişi, belə deyək, montajına və istehsalına kimi özünüz iştirak edə bilərsiniz. Yəni, burada bir balaca studiya olacaq. Foto pavilyon olacaq. Burada həm video pavilyon, ki, misal üçün, video, belə deyək, primitiv video animasiyaları həyata keçirmək üçün. Burada da yenə müəyyən, belə deyək, dekorasiya işləri aparılacaq. Və o, belə deyək, rus dilində, Azərbaycan dilində bilmirəm, o səsin boğulması üçün, istəyirsiniz, onu sığdırıq. Səsin boğulması üçün, burada onsuz da belə səs çox deyək. Amma yenə də o divarlara xüsusi material vurulacaq ki, səs keyfiyyəti daha burada münasib olsun. Yəni, gördüyünüz kimi budur. Biz daha yekə yer götürmək istəyirdik. Sözün açığı, bugün yekə yerləri bizə verirlər nədənsə. Üçüncü mərtəbədə isə kimis, misal üçün, praktiki təlimlər keçmək istəyirsə, misal üçün, burada iş yoxdursa və yaxud adam çox gəlibsə, o Objektiv TV-nin studiyası bizdə üçüncü mərtəbədədir. Orada da ayrıca bir studiya var. Yəni, orada da biz sizlərin, belə deyək, istifadəsini onları verə biləcəyik. Yəni, buna da şükür. Gələrsiniz, görərsiniz özünüz. Nədir? Nədir? Gələk şahit kəmdən. Bu kamera, burada